Bugün biz hansı mövzu haqqında söhbət açacağıq? Bugün biz maraqlı və bugün son 1-2 gün ərzində mən eşitdiyim bir idman növüdür. Alpaqut idman növündən danışacaq və həmin federasiyanın prezidenti Aqil Acalov bugün qonağımız olacaq. Görək Alpaqut hansı idman növüdür və nə kimi xeyirləri var? Bəli, əgər siz də ilk dəfədir bu idman növünü eşidirsinizsə və sujeti izləyəcəksiniz, həmin sujetdən biləcəksiniz ki, bu idman növü necədir və kimlər məşğul ola bilər? Görürsün, xanımlar məşğul ola bilər? Yəqin ki, olar, amma ki, idman növünü, sən baxdın o idmanın, mən videosuna baxdım. Mən əslində, Aqil Məhmədə demək istəyirəm, deyəcəm də ki, mən qatılım o idman növünü, amma videoya baxandan sonra biraz ürək eləmirəm. Səbəb? Səbəb çox, belə deyək də, balta ilə döyüşlər. Yəni, müxtəlif küçə döyüşləri kimi də, yəni, düzdür, mədəni döyüşlərdir, zərbəsi azdır, amma biraz qorxuludur. Verərik bu sualı qonağımıza. Amma əsr kişi idman növüdür, belə deyək. Əsr kişi idman növüdür. Və sujetimiz də olacaq, deyəsən. Sujetimizə də baxacaq. Baxaq, Alpaqut idman növünə, deməli, Türk xalqının mərliyini göstərən bir idman növüdür. İzləyək, daha sonra qonağımızı sizə təqdim edəcək. Daha sonra, bəli, Aqil Məlimlə söhbətlərimizə davam edəcək. Sabahınız xeyir olsun. Bəli. Alpaqut müqəddəs döyüşçü mənasındadır. Turan coğrafiyasında yaşayan, Türk xalqlarının ortaq mədəni dünya görüşünü təmsil və təbliğ edən, eləcə də milli döyüş ənənələrini inkişaf etdirən, xüsusilə qədim türklərin döyüş mədəniyyətini müasir döyüş sənəti üzərində konsepsiyalaşdıran, dərin fəlsəfi ideoloji mənası olan və sirli qalan milli döyüş mədəniyyətinin qlobal mədəniyyətə çıxışını təşkil edən bir idman növüdür. Alpaqut döyüş sənəti, Türk döyüş sənətləri üzrə araşdırmaçı, beynəlxalq dərəcəli idman ustası Kutsan Vasif Namazov tərəfindən Türk xalqlarının qədim döyüş sənətlərinə götürülmüş və müasir döyüş sənətləri ilə sintezləşdirilərək qurulmuşdur. Alpaqut döyüş sənəti Türk xalqlarının döyüş mədəniyyətindən qaynaqlandığı üçün bu idman növünün markası Turan döyüş sənəti adlanır. Alpaqut döyüş sənətinin təlim proqramı 8 baza texnikalarından ibarətdir. İmtahan proqramı isə 4 üstüngü mərhələlərdən ibarətdir. Yarışma qaydaları isə 3 sistemdən ibarətdir. Bu sistemlər belə adlanır. Aypara sistemi, Batur sistemi, Cayma sistemi. Qısa olaraq bu sistemləri əlifba sırası ilə ABS də adlandırmaq olar. Bu döyüş sənəti bütün Türk dünyasına aid olsa da, ancaq o bütün hüquqi haqlarla Azərbaycana məxsusdur. Belə ki, bütün türk soylu xalqlar kimi Azərbaycan xalqının tarixi və mədəni irsinə aid olan Alpaqut adı Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinin 14 oktyabr 2014-cü il tarixli 37 saylı sənədə əsasında bu döyüş sənətinin müəllifi, Türk döyüş sənətləri üzrə araşdırmaçı, beynəlxalq dərəcəli idman ustası Namazov Vasif İmranoğluna istifadəsi üçün rəsmi icazə verilmiş. Eyni zamanda Azərbaycan Respublikası Patent üzrə Dövlət Komitəsi tərəfindən 17 noyabr 2014-cü il tarixli iddia sənədinin 201 milyon 400 min 542 nömrəli patent şəhadətnaməsi də verilmişdir. Əlavə olaraq, Alpaqut idman növünün təlim və tədrisinin həyata keçirilməsi üçün hazırlanan metodiki vəsait proqramları Azərbaycan Respublikası Müəllif Hüquqları üzrə Dövlət Agentliyinin 16 oktyabr 2015-ci il tarixli 04C-8157-15 saylı şəhadətnaməsi ilə təsdiq olunmuşdur. Bəli, dəyərli tamaşaçılarımız, artıq verilişimizin ikinci bölümünə keçid aldıq və qeyd etdiyimiz kimi bugün Alpaqut idman növü haqqında söhbət açacaq. Sujetimizi izlədiniz, ən azından bir xəbəriniz oldu ki, bu idman növü nədən bəhs edir? Tanışlıq verdik. Bəli, tanışlıq verdik. Və hörmətli tamaşaçılar, artıq birinci hissədən də sujetimizdə qonağımız haqqında da məlumat verdik. Və artıq qonağımız studiyadadır. Gəl təqdim edəyətən. Azərbaycan Alpaqut Federasiyasının prezidenti Aqil Acalovdur. Aqil bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Necəsiniz Aqil müəllim? Yaxşı olasınız. Gəlin ilk öncə bir Aqil Acalov kimdir deyərik, bir sual ünvalıyım sizə. Tanıyaq. Daha sonra söhbət edərik. İctimaiyyətçi, gənc alim. Aha, maşallah. İdmançı. Vətəni və dövləti üçün çalışan, sıradan bir vətəndaş. Çox gözəl. Və Aqil müəllim, biz görüntüləri də göstərdik, sujet şəkildə göstərdik bu idman növünü. Biz istərdik açıqlamasını siz verərdiniz. Tamaşaçılara bəzi görüntülər maraqlı gələ bilər. Sırf açıqlamanı verin ki, bu idman növü əsasən nəyə xidmət edir? Demək, Alpaqut döyüş sənəti, ilk növbədə onu qeyd edeyim ki, bu sıradan bir idman növü deyil. Bu
bir hərbi döyüş sənətidir. Alpaqut beynəlxalq dərəcəli idman ustası, Türk döyüş sənətləri üzrə araşdırmacı Kutsan Vasif Namazov tərəfindən ərsəyə gətirilmiş bir idman növüdür. Alpaqut hardan yaranıb? Bu alp sözünün mənası nə demək? Döyüşçü deməkdir. Qut qutsal, yəni qutsal döyüşçü, müqəddəs döyüşçü anlamını verir və bu adadakı divan-ı lüğət itdükdə, yəni Türklərin ensiklopediyasında bu ada rast gəlmək olur. İdman növü necə yaranıb? Bu idman növü kimi yeni idman növüdür, amma tarixi köklərə bağlıdır. Bilirik ki, bu günləri dünyada bir çox millətlərin özlərinə xas döyüş mədəniyyətləri sistemləri var. Məsələn, Koreyalılarda, Yaponlarda, Taylarda, məsələn, kickboxingdir, Tay boxingdir, karatedir, uşudur. Bu dünya türklərinin də özünə xas bir döyüş sənətləri olub. Bu döyüş Alpaqut da ki, məsələn, Türkiyənin yağlı güləşi var, Azərbaycanın güləşi var, Özbəklərdə, Qırğızda, Tatarlardan tutmuş Altaylara qədər, yəni keçmiş Turan coğrafiyasında belə deyək də yaşayan türk soylu xalqların özlərinə aid döyüş mədəniyyətləri olub. Alpaqut bu döyüş mədəniyyətlərinin bizə sintezləşdirilmiş bir formasıdır. Sadəcə olaraq müasir dövrün idman qaydalarına uyğun olaraq belə deyək də ərsəyə gətirilmiş bir döyüş sənətidir. Yəni idman növü kimi yenidir, amma tarixi kökləri ta qədimlərə gedib çıxır. Artıq neçə ildir bu idman növü Azərbaycanda belə fəaliyyət göstərir? Artıq 4 ildir Azərbaycanda fəaliyyət göstərir və 4 il müddətində Azərbaycanda çox işləri görüb. Onu da qeyd etmək istəyirəm ki, nəinki Azərbaycanda bizim fəaliyyət dairəmiz dünyanın 22 ölkəsində keçir. Bu günləri bizim beynəlxalq təşkilatımız da var, Dünya Alpaqut Federasiyası, yəni biz sıx əməkdaşlıq edirik. O təşkilatın da tərkibində 22 dənə ölkədə nümayəndəlik var hal-hazırda. Və bunların da təbii ki, hamısı Azərbaycanın təşəbbüsündən yaranmış nümayəndəliklər, federasiyalardır. Ağam, ümumiyyətlə bizdə bu idman növünə yanaşma necədir? Gənclərimiz tərəfindən və yaxud da ki, yaş həddi var bu idman növünə? Xeyr, yaş həddi yoxdur. Yəni 5-6 yaşından yuxarı, 70 yaşında məsələn üçün bir axsaqqalımız var, hətta o da məşğul olur. Yəni, təbii ki, o professional məşğul olmur. Canın sağlığı üçün. Bəli, sağlamlıq üçün məşğul olur. Maraq çox böyüdür, çünki bilirsiniz də, bugünləri Azərbaycanda, nəinki Azərbaycanda, ümumiyyətlə, dünyada bir çox idman növləri var ki, illərdir fəaliyyət göstərirlər, yəni Azərbaycanın özündə də. Biz də idman ailəsinə sonradan qoşulmuşuq. Yəni, cəmi 4 idi. Amma 4 il ərzində demək olar ki, bir çox idman federasiyalarının nümunə bir iş ortaya qoymuşum. Yəni, 4 il ərzində bizim demək olar ki, bugünləri Azərbaycanda elə bir bölgə yoxdur ki, orada bizim filialımız, nümayəndəliklərimiz fəaliyyət göstərməsi. Məsələn, 2 il bundan qabağa qədər biz əsas gücümüzü Bakı və Bakı ətrafı rayonlara belə deyək də sərf edirdik gücümüzü. Daha çox bu regionda inkişaf elətdirirdik. Abşeron, Sumqayıt, Qarada bu rayonlarda. Amma son 2 ildir artıq bizə gücümüzü vermişik rayonlara, bölgələrə. Və bizim də keçirdiyimiz turnirlərin əksəriyyəti bölgələrdə hal-hazırda keçirdik. Bölgələrdən necə? Məsələn, gələn uşaqlar, yazılan belə gənclərimiz varmı bölgələrdə müraciət edənlər? Həddindən artıq çox. Qızlar necə, Aqil müəllim, müraciət edə bilər? Yəni, qızlar məşğul ola bilərmi? Bizim qızlar da müraciət edirlər. Bizim qızlardan ibarət xüsusi qruplarımız var. Bəli, hamı müraciət edir. Nə gözəl. Bilirsiniz, mənim axırda. Ümumiyyətlə, bu bölgələrdən söz düşmüşkən, sizin bölgələrdə yarışlarınız da olur. Və yarışların mükafatları nə olur? Birinci yer, ikinci yeri bildik. Ümumiyyətlə, birinci yeri bir həvəsləndirmək üçün, təzə idman növü olduğu üçün, həvəsləndirmək üçün nə mükafatlar verirsiniz? Ya, adi qaydada, digər medallar, medallar, kuboklar, diplomlar. Onda məsələn, beynəlxalq yarışlara aparırıq. Beynəlxalq yarışlara çıxırsınız xarici ölkələrə. Martın 11-də sizin 3-cü Respublika çempionatı keçiriləcək. Bu haqda məlumat verərsiniz, harda keçiriləcək, təşkilatçılıq necədir, nə səviyyədədir? Ümumiyyətlə, bizim keçirdiyimiz yarışlar, yəni bu idman ictimaiyyətində də bəllidir. Biz həmişə çalışırıq ən yüksək səviyyədə keçirdək. Yəni, minimum tapşırığı yetirməyə çalışırıq da, yəni yüksək səviyyədə keçirilir.
Uşağın Olimpiya İdman Kompleksində keçiriləcək 3-cü Azərbaycan Çempionatı Alpaqut Döyüş Sənəti üzrə. Demək olar ki, artıq hazırlıqlar yekunlaşıb. Çünki bir yarış hazırlaşmaq üçün buna aylarla vaxt lazımdır. Biz elə dekabr ayında keçən ilin, məsələn, Azərbaycanda beynəlxalq turnir keçirmişdik. Türk dünyasının görkəmli şairi, Azərbaycan xalq şairi Zəlimxan Yaqubun xatirəsinə həsr olmuş beynəlxalq bahadır oyunları keçirilmişdi. Məsələn, o turnirdən sonra da əsas biz gücümüzü qoyduq Respublika çempionatına. Çünki çalışırıq ki, bu Respublika çempionatını ən yüksək səviyyədə keçirdik. İnanıram ki, İnşallah. Yüksək səviyyədə keçirilir. Bizim televiziyada orada olacaq, işıqlandıracaq. İnşallah. Ağın, mən, sualım var. Buyur. Ağın, ümumiyyətlə, mən hal-hazırda 28 yaşım var. Mən bu idman növünə bu yaşdan qatılsam, mənim üçün çətin olar yoxsa ya? Bilsiniz, çətin olan bir şey yoxdur. Məşğul olmaq istəyirsən. Əsas inam olsun. İnam hissi olsun. Mən yarışlara çıxmaq istəmirəm də özüm üçün. Təbii ki, həvəskar olaraq, yəni professional olaraq da məşğul ola bilərsiniz. O sizdən asılıdır. Yəni dünya praktikasında elə bir hallar var ki, məsələn üçün 26, 27, 28, hətta 30 yaşında idmana gələnlər və müəyyən nəticə göstərən idmançılar da var. İbrahim aparıcılığı atır, keçir. Aparıcılığı atmıram. Həm idman, həm aparıcılıq. Sağlamlıq üçün yaxşıdır. Mən efirdən öncə Aqil müəllimlə söhbət etdim. Bəziləri bu idman növünü güləşə bənzədir ki, güləşin heç bir fərqi yoxdur və açıqlamasını verdi Aqil müəllim efirdən öncə mənə. İstədim bir açıqlamasını bizim verişdə də verəsiniz ki, tamaşaçılarımıza da agah olsun. Nəinki güləşə və digər, bu indi əlbəyağı döyüş sənətidir də, digər döyüş sənətlərinə də bənzədirlər. Amma tamamilə fərqli bir şeydir. Məsələn, bizdə döyüşlər 3 sistem üzrə keçirir. Aypara sistemi, batur sistemi, cayma sistemi. Aypara sistemi, belə deyək, haradasa karataya oxşuyur. Amma fərqi nədir? Bizdə tutma fəndləri var, badalaq fəndləri var. Təbii ki, sifətə zərbə yoxdur. Batur sistemi də haradasa qaydasız döyüş, belə deyək də, versiyasına daha yaxındır. Amma bizdə, məsələn, parterdə 20 saniyədən artıq döyüşməyə icazə vermir. Yəni, 20 saniyə ərzində boğucu, qırıcı fəndlərdən istifadə, yəni rəqibi təslim eləməlisən. Cayma sistemi də ən çox haradasa tayboksinqə oxşuyur, amma yenə də fərqlidir. Ən böyük də fərq odur ki, bizim döyüşlər, yəni qədimdə türklər həmişə yaxın məsafədə döyüşüblər. Və bizim də döyüşlər qurt çevrəsi və şahin çevrəsi deyilən çevrələrin içində keçirilir. Məsələn, rəqibinlə səndən 5 xal, 6 xal, məsələn, zərbələrin sayına görə öndə ola bilər. Amma sən müəyyən taktiki gedişlər işlədərək, təbii ki, qaydalar pozmadan, yəni məcbur eləməlisən ki, sənin rəqibin qurt çevrəsindən kənara çıxsın. Məsələn, 3 dəfə sənin rəqibin qurt çevrəsindən kənara çıxdısa, baxmayaraq ki, halların sayı çoxdur, o rəqib artıq məğlub oldu. Çünki burada əsasən, yəni fiziki gücdən də əlavə, insan gərək öz zehni gücünü də istifadə eləsin. Hərbi döyüş sənədi. Məsələn, misal göstərə bilərəm ki, məsələn, bu günləri dünyada bir çoxlar deyirlər ki, bizim döyüş mədəniyyətlərimiz daha qədimdir. Biz də məsələn, həmişə bir sual verir. Məsələn, elə çinliləri götürək, onlarla müzakirələrimiz olanda. Biz onlara bir sual veririk. Əgər siz diktə edirsiniz ki, bu günləri sizin döyüş sənətiniz daha qədimdirsə, bəs necə olur ki, onların 20 minlik ordusudur, sizin də bir Çinlə bir 100 mindən çox orduya qalib gəlir. Sayınız da çoxdur və döyüş sənətiniz də daha qədimdir. Bəs necə olur ki, siz məğlub olursunuz və geriyə çəkilib o möhtəşəm Çin səddini tikirsiniz. Bütün dünyaya məlumdur ki, Çin səddi türklərdən qorunmaq üçün tikilib. Yəni, bunun özü mənə elə gəlir ki, yetərli faktor ki, bizim döyüş mədəniyyətimiz daha qədimdir. Burada məsələn necə olur? Məsələn, fransızla bəxtin, sizə də efirdən öncə danışırdım ki, Alman mübahisə aparırlar ki, maşını kim icad edib? Fransız Renault-nu göstərir, Renault markalı maşını ki, bəs ilk dəfə maşını, həqiqətən də el olub. Amma daha tarixə baxsaq, ilk dəfə dəmiri əridib, təkər formasını salan, onu araba düzəldib, arabaya qoşan türklər olublar. Yəni, araba olmasaydı, hər halda maşın da olmazdı. Və bu günləri də, məsələn, bizim idman növünün digər idman növlərinə bənzədənlər, mən
bu misalı gətirirəm. İndi ola bilər müəyyən döyüş növlərinə oxşuyur. Amma bu o demək deyil ki, biz onlardan bunu götürmüşük. Ümumiyyətlə, paxıllığınızı seçen var da, yəqin ki, bu idman, başqa idman növləri ilə sizin idman növü 4 ilə yaransaz da uğurlarınız çox oldu. Bilirsiniz, mən elə düşünürəm ki, bizim paxıllığımızı çəkmək bir balaca düzgün deyil. Çünki nəyə görə? Biz Azərbaycanda yeganə idman növüyük ki, Türkün tarixini təbliğ edirik. Biz yeganə idman növüyük ki, bizim bir dəsti xəttimiz var, vətənpərvərlik dəsti xətti. Yəni, dövlətçilik, millətçilik, türkçülük, Azərbaycan. Biz bu ideologiyanın bugünləri çalışırıq, inkişaf elətdirək. Yəni, mənə elə gəlir ki, vətənini, dövlətini sevən fərqi yoxdur, istəyir digər idman növlərindən məşğul olan insanlar. Yəni, bizə hər halda paxıllıqları tutmamalılar. Daha da dəstək olmalıdır. Paxıllıqlar niyə tutsun ki? Ən azından bir gənclərə narkomaniyadan, içki avdəçiliyindən, çəkindirir. Obsidman növündən məşğul olan narkomaniya ilə məşğul olmuş ki? Yəni, obsidman növündən deyirəm ki, yəni, obsidman növündən məşğul olan insanlar. Ən azından bir dəstəkləməlidirlər, bir alqışa layiq bir sözlər deyilməlidir ki, belə, yox. Biz bilsiz nədən yanayıq? Bu günləri, məsələn, 90-cı illərin əvvəllərində biz uşaqlıq dövründə də belə deyək, Hollywoodda çəkilən filmlərə baxırdı və Hollywood aktyorlarına özümüzə bir, necə deyim, onlara baxıb həvəslənib idmana gəlirdik, məsələn. Amma biz bugünləri öz tariximizi nəyə görə aşılırıq? Biz onu göstərmək istəyirik, yəni Hollywooda baxmaq lazımdır. Bizim özümüzdə də ondan qat-qat güclü bizim döyüşçülərimiz olur. Baxıb həvəslənmək lazımdır. Məsələn, mübarizi milli qəhrəmanımızı misal gətirmək olar ki, bütün dünyada məsələn üçün bir əskərin gedib 300 nəfər, 200 nəfər əskəri öldürmək bir fantastika kimi gəlirdi. Amma mübariz bu günləri göstərdi ki, bu fantastika deyil. Bu reallıq. Bu reallıqdır. Yəni, bunu bütün dünya gördü bunu. Evet. Biz də bugünləri yetişməkdə olan gənc nəsilə bunu aşılırıq ki, Rambo'ya və yaxud da digərlərinə baxmaq lazımdır, elə bizim mübarizimiz. Rambo bizim Azərbaycanımızda çox. Səhv etmirəmsə, elə mübarizin adına həsr olmuş turnir də keçirilib sizin federasiya tərəfindən. Bizdə ümumiyyətlə, bayaq qeyd etdim, bir dəsti xəttimiz var, vətənpərvərlik. Bizim demək olar ki, məsələn, narkomaniya uşaq cinayətkarlığına qarşı bizim ənənəvi hər il turnirimiz olur. Məsələn, qan vermə aksiyalarımız olur. Sonra ümumi lider Heydər Əliyevin xatirəsində həsr olmuş hər il ənənəvi olaraq Respublika turniri və yaxud da ki, ümumi Respublika seminarı keçirilir. Bayram günlərinin, bayraq gününə aid, müstəqillik gününə aid. Yəni, bu mövzularda olur və mütəmadi olaraq bizdə hər il, bəlkə bir Bakı şəhəri daxil olmaqla rayonlarda da, məsələn, əsasən Ağdam və İsmail rayonlarında Qarabağ şəhidlərinin xatirəsinə hər il bizdə il ərzində 4-5 turnir keçirilir. Elə bu yaxınlarda da, məsələn, Ağdamda, məsələn, Qarabağ şəhidlərinin xatirəsinə həsr olunmuş Ümumi Respublika seminarı keçirilmişdir. Ondan qabaq İsmail rayonunda aprel döyüşlərində şəhid düşmüş Ülvi Məmmədovun xatirəsinə keçirilmiş, yəni Respublika turniri keçirilmişdir. Mən bir şey də maraqlanmaq istəyirəm. Ümumiyyətlə, idmanı keçək. Aqil müəllim həm də, belə deyək də, siyasətlə dövlət içində işləyən bir insandır. Ümumiyyətlə, siyasət və idman bir arada necədir? Mən belə düşünürəm ki, hər bir vətəndaş siyasətlə məşğul olmasa da, yəni, siyasətlə maraqlanmalıdır. Aha. Ölkədə baş verən, nəinki ölkədə, dünyada baş verən siyasi proseslərdən kənar qalmamalı, yəni maraq olmalıdır. Çünki əsl vətəndaş, vətənini, dövlətini sevən bir insan mənə elə gəlir ki, ölkədə baş verən ictimai siyasi proseslərdən kənar qalmamalıdır, məlumatlı olmalıdır. Yəni, sağlam gənclik belə olmalıdır, mən elə düşünürəm. bir də açıqlama istərdim, Acalov soyadını, çox tanımış soyadlarındandır. Bu soyadının açıqlamasını verərdiniz bizə. Bu Acalov soyadı, bu böyük bir şəcərədir. Emin bəy Acalov və İsrəfil bəy Acalovlar olublar ki, bu insanlar Azərbaycan Türk tarixində çox böyük bir iz qoymuş şəxsiyyətlər olublar. Mən də bugün mənim üçün də
çox fəxirdir ki, mən bu şəxsiyyətlərin bu günləri davamçısıyam, törəməsiyəm. Ən azından onların adına və onların soyadını daşıdım. Məsələn, çalışıram ki, layiq olum. Layiq. Emin Bəyacılov, Cənub-Qərbi Qafqaz Türk Cümhuriyyəti, bəzi mənbələrdə Kars Türk Cümhuriyyəti ki, həmin dövlətin dövlət başçısı olubdur. İsrəfil bəy Acalov da Bəylərbəy olub, yəni həmin də 1905-ci illərdən söhbət gedir. Borçalıda, Karsda, Ərzun və bir sıra, yəni Azərbaycan torpaqlarında ermənilərin türklərə qarşı keçirtmək isə soyqırım siyasətinin qarşısını alan adamlar olub və düşmənə böyük bir zərbə vurur. Və onu da qeyd edim ki, bu günləri yəni mənim araşdırmalarım olub, bəzi tarixçi dostlarımızın da ermənilərin bir kitabı var, yəni tərcümədə erməni xalqının ən qanlı və ən qəddar düşmənlərinin siyahısı. Belə bir kitab var. İsrafil bəy Acalovun orada yəni ilk beşlikdə adı var. Siz həmin bəylərin nəticəsisiniz. Bəli. Çox gözəl bir soyaddır, Acalov soyadı. Aqil müəllim, ümumiyyətlə özünüzün marağı necədir idmana? Hər hansı bir idman növünə məşğul olmuşsunuz yəqin ki? Bəli, mən də özüm əvvəllər idmanla məşğul olmuşam. İndi də məşğul oluram. Sadəcə olaraq həvəskar qaydada artıq peşəkar məşğul olmuram. Aha. Apakovdan məşğul olmuşsunuz heç? Bəli, elə hal-hazırda da məşğul oluram. İndi ola bilsin ki, axırıncı dəfə, məsələn, düşünürəm ki, ringə çıxıram, özümün bir sınıyım, bilmirəm. Mənim arasında, Aqil, mən başqa idman növü ilə məşğul olan, yəni sizin kimi hansısa bir federasiyanın prezidenti ilə döyüşə çıxarsınız, başqa idman növü ilə. Səhv etmirəmsə, Adil Əliyev millət vəkilimiz, hətta ki, boks federasiyası rəhbəri, bəli, buradan salamlayırıq. Bəli, o da ringə çıxmışdı, hər hansı bir qalibiyyətə nail olmuşdu. Yox, mən maraqlıdır, iki federasiya prezidenti döyüşə çıxar, yoxsa yox? Niyə də yox? Başqa idman növü ilə Alpaqot. Siz... Başqa idman növü ilə? Çıxmaq da olar, amma yenə tamamilə fərqli idman növlərdir. Məsələn, yenə deyirəm, bizə məsələn, indi adlarını çəkməyəcəm, tanınmış idman növlərindən müraciət edən idmançıların sayı çoxdur. Çünki burada vətənpərvərlik görürlər, burada türk maraq artır və bizə keçid eləyirlər. Amma keçid eləyənlərin bir də görsünüz, əksəriyyəti bizdən qaçıb gedirlər. Yəni, 10 nəfər müraciət edirsə, onun haradasa bir 6-7-si, o da vətənpərvərlik hissi o qədər güclü olur ki... Nəyə qədər qaçırlar? Çünki bizdə daha çətindir. Aha. Məşq prosesi çətindir, yəni döyüş qaydaları çətindir. Bizdə tamamilə fərqli birisi. Çünki mən həmişə qeyd etmişəm, bugün də qeyd edirəm ki, Alpaqut bu günləri idmançı yox, döyüşçü yetişdirir. Və bizim bir şüarımız var ki, müharibə şəraitində olan bir ölkənin öz milli mədəniyyətinə yaxın olan döyüş mədəniyyətinə inkişaf elətdirilməsi vacib şərtdir. Və biz də bu günlər öz idmançılarımıza ilk növbədə Qarabağ problemimiz həll olunmayıb. Yəni, hər an biz döyüşə hazır olmalıyıq. Və biz də öz idmançılarımızı bu cür yetişdiririk ki, hər zaman döyüşə, döyüşdə olan çətin belə deyək də şərtlərə məsələn bunlar hazır olmalıdır. Çünki mən sizə bir söz, məsələn bu günləri biz indi səhər durduq, yeməyimizi yedik, getdik işə, qayıtdıq, dostlarla görüşdük. Bu bizim normal həyat tərzimizdir. Amma qədimdə türklərin həyat tərzi necə olub? Uşaq elə yuxudan duran kimi qılınc oynadıb, at oynadıb. Yəni bir hərbiçi kimi yaşayıb. Qadını da, kişisi də. Məsələn 4 yaşında uşaq qoyun belində oxla bir sıçan vurmalı idi. 6 yaşında bir uşaq artıq 2 dənə sıçan vurmalı idi. 10 yaşında artıq at belində vurmalı idi. Artıq 16 yaşında bu hər tərəfli yetişmiş bir döyüşçüyə çevrilməli, bir alpa çevrilməli idi. Çox gözəl açıqlamaydı. İndi o qoyun üstündə, at üstündə olmasa da biz gənclərimizdən elə söhbət edək ki, gənclərimizi o İndiki dövrlə necə tərbiyələndirə bilirik? Məsələn, o vaxt qoyun üstündə qəhrəmancasına yetişdirir. Yox, təbii ki, anladım. Məsələn, təbii ki, indi əvvəllər daha çox qılıncdan, oxdan
atdan yani, döyüş meydanlarında istifadə edir. Bu günləri həmin belə deyək də, silahları indi istifadə eləməyə ehtiyac yoxdur. Amma onlar müəyyən zərbələrlə əvəz oldu. Məsələn, qılınç yumruq var, qalxançı ox yumruq var və bir sıra bu, yəni o silahları əvəz edən adlarda belə deyək də, bizim zərbələrimiz var. Aqil mənim, gənclərdən razısınız yoxsa yox? Elə mən də bir o sualı vermək istəyirdim. Çünki dövlətimiz idmanla məşğul olmaq üçün hər bir şərait yaradıb gənclərimiz üçün. İndi gedib məşğul olmurlarsa, bu onların tənbəlliyindən irəli gəlir. Yəni, hər bir şərait yaradılıb, hətta qalib olanlara da çox gözəl bir mükafat da verirlər. Həvəsləndirici mükafatlar da olur. Ümumiyyətlə, həmkarım çox gözəl. Mükafatdan sonra bəzilə idman atır. Bəzilə idman atır. Var ilə idmançılarımız. Amma çox gözəl bir sualdır. Ümumiyyətlə, gənclərimizdən razısınız idmana olan maraqlarını. Ümumiyyətlə, mən özüm də uzun illər gənclər sektorunda belə deyək, aktiv fəaliyyət göstərmişəm. Bu Azərbaycan Gürcüstan Gənclər Həmrəyi Assosiasiyasının rəhbəri olmuşam, Dünya Azərbaycanlıları Konqresinin Gənclər Təşkilatının rəhbəri olmuşam. Gələcəyə baxış ictimai hərəkat və prezident seçkilərində cənab prezidenti dəstəkləyən bir gənclər hərəkatı idi. Həmin hərəkatın təşkilatçısı və həm sədrlərindən biri olmuşam. Yəni uzun illər bu sferada olmuşam, amma son belə deyək 10 il deyərəm ki, Azərbaycanda gənclik daha güclü inkişaf edir. İnkişaf edir, bəli. Bu günləri, bu da nəyin nəticəsidir? Gənclər siyasətinin. Azərbaycanda gənclər siyasəti bu günləri çox yüksək səviyyədə yerinə yetirilir. Mən də özüm də bir gənc olaraq, yəni bunun bəhrəsini görmüş bir gənc insanında. Yəni şərait var. Sadəcə olaraq, yəni insan öz şəraitdən düzgün istifadə eləmək lazımdır. Bilirsiniz, bugünkü dövrdə oxumamaq mənim üçün məsələn oxumaq idmandan daha öndə gəlir. Çünki bilirsiniz, bu tarixə baxanda əvvəllər dövlətlər öz fiziki güclərlə də belə deyək də özlərini göstərirdilər, amma biz görürük ki, məsələn, bu günləri informasiya daha çox kimdə güclüdürsə, o ölkə, məsələn, üçün də, məsələn, müharibədə qalib gələ bilər. Amma getdikcə görürük ki, dünya qloballaşır. Əsas bu dəqiqə güc intellekt sahiblərinin üzərinə çıxır. Yəni, ona görə mən ən çox həmişə oxumağa daha çox üstünlük verirəm. Təəssüf ki, bəzi gənclərimiz mahnı oxumağa bəli, amma bu günləri yenidirəm. İdmanla məşğul olmamaq, oxumamaq bu bir balaca ağılsızlıqdır. Çünki, yenə deyirəm, insanın özündə günah olur. Çünki hər bir şərait var. Bəli, oxumaqda elə söz düşmüşkən, mütaliə ilə yəqin ki, aranız çox bəli. Gözəldir. Kimləri oxuyursa, qədməm? Nəzərdə çatdırım ki, gənc ali mənim, iqtisadiyyat üzrə fəlsəfə doktoru. Bəli, doktor, çox gözəl. Yəni, o sağlığa ehtiyac yoxdur. Yox. Sağlıq deyək şey. Yəni. Siz, mən ümumiyyətlə, mən demək olmaz ki, ancaq bir sahə üzrə. Çünki mən özüm belə baxanda bir araşdırmaçıyam. Çünki ən çox bu dəqiqə araşdırıram türk tarixini, məsələn üçün psixologiyanı da oxuyuram, iqtisadiyyatı da oxuyuram, siyasəti də oxuyuram, görkəmli şəxsiyyətlərin həyat tərzini də oxuyuram. Yəni, məndə bir istiqamət yoxdur. Məndə müəyyən nəsə bir marağımı cəlb eləyirsə, mən çalışıram, belə deyə, bunu araşdırma aparım. Ən çox bu dəqiqə, yəni, tarixə və elmə daha çox üstünlük verirəm. Nəinki hər hansısa bir romanlara. Aha, oxuduğu yazıçıların adlarını eşitmək istəyirdim. Ona görə o sualı ünvanladım. Bu günlər ən axırıncı oxuduğum kitab günlər rus dilindədir. Bəli. Biri ki, Churchill. Aha. Dünyanın tam dahi siyasətçilərindən biridir. Hal-hazırda onu oxuyuram. Onu oxuyursunuz. Bəs belə deyək də, boş vaxtlarınız, hobbiniz nədir? İdmanı qoyaq qırağa, oxumağı qoyaq qırağa. Elə bir maraqlı bir hobbiniz var ki, o sizin üçün belə boş vaxtınızın ən səmərəli vaxtlarını istifadə edirsiniz. Bilirsiniz, bu günləri indi ətrafda çox suallar olur ki, yəni bilirlər ki, aktiv həyat tərzi sürürəm. Aha. Yəni, işlərimlə bağlı həm federasiya işləri, həm müəyyən tədbirlər. Amma belə deyək, dincəlməyimdən də geri qalmıram və çalışıram öz yaşıma uyğun bir həyatımı yaşayım. Təbii ki, hər bir gənc kimi mən də əylənməyi xoşlayıram və mənim müəyyən hobbilərim var. Hobbim ekstremal idman növləridir, belə deyək. Divingdir, nə bilim, paraşutdan tullanmaqdır, atçılıqdır.
tez-tez ova gedirəm, çünki ov həvəskarıyam. At da sürürəm. Yəni vaxtım olduqca, yəni ən çox əsas odur ki, başqa idmançılar kimi kiməsə söz atmırsınız. O necə baxırsınız o başqa idmançılar çıxırlar efirdə. Var mı idmançı kiməsə söz atır? Doğrudan. Bu yaxında. Mən idmançılarımızdan elə bir şey görməmişəm. Yəni idmançının belə deyə bir dəqiqə üzr istəyirəm Aytan. İdmançının xanım üzərində özünü idmançısan onsuz da, həm də kişisən, xanımdan da onsuz da zərif bir məxluqdur. Ondan da güclüsən. Özünün güclü göstərməsi nə qədər düzgündür? Ümumiyyətlə mən sizə bir söz deyim. Əsl idmançı, peşəkar idmançı heç vaxt belə deyək, küçədə və yaxud da ki, ictimai bir yerdə dava salmaz, dalaşmaz. Əsl peşəkar idmançı ancaq vətən uğrunda döyüşə bilər və peşəkar ringdə döyüşə bilər. Ən azından. Yəni özünü belə idarə etməyə bacarmalıdır. İdmançılara da yenidir. Məsələn, bizim özümüzə qalanda, məsələn, biz yaranan gündən indiki günə qədər atmacalar da çox olur. Təbii ki, məsələn, bizi araşdırmayıb deyənlər də olur ki, bizdən məsələn üçün oxşuyur, bizdən götürüblər və yaxud da belə. Amma bizim əlimizdə faktlar var, tarixi faktlar var. Bu tarixlə faktlar türk tarixçilərinin, türk alimlərinin, Azərbaycan tarixçilərinin, yəni yazdıqlarına belə deyək də onların mənbələrindən götürmürük. Biz bu mənbələri Çin, Koreya, Yapon tarixçilərin mənbələrindən gətirib, yəni misal gətirib, yəni bunu mən demirəm. Bunu sizin o təriflədiyiniz, sizin o məşğul olduğunuz döyüş sənətlərinin ən ulu ustadları özləri yazırlar bunu. Yəni müəyyən atmacalar olur, amma mən şəxsən heç vaxt fikir vermirəm. Bəli, Aqil bəy, verilişimizin sonuna gəldik, çatdıq və istərdim ki, bir sonda bir qısaca bir deyərdiniz ki, məsələn, elə gənclərimiz var ki, baxır və həmin o sujeti də izləyəcəklər və maraq yaranacaq onlarda ki, bu idman növündə məşğul olsunlar. Ümumiyyətlə, belə maraq yaransa gənclərimizdə hara müraciət etsinlər? Ümumiyyətlə, bizim bu günlər Azərbaycanın elə bir bölgəsi yoxdur ki, orada bizim federasiyanın bir filialı nümayəndəliyi olmasın. Qarabağ bölgəsində də çox aktivik bu günləri, ən çox Ağdam bölgəsində daha çox aktivdirlər. Bu Şəmkir, Qazax, Tovuz, Quba, Qaçmır, yəni demək olar ki, hər yerdə var. Yəni Bakı şəhərinin də qalanı, məsələn Sumqayıt Bakı şəhərində, məsələn Bakının elə bir rayonu yoxdur ki, orada bizim filialımız olmasın. Nərimanov da var, Binəqədi rayonda var, Sabunçu, Suraxanı. Rəsmi səhifəniz də var, Alpapuk da idmanın rəsmi səhifəsi. Bizim Instagram, Facebook, YouTube, Twitter, yəni bütün sosial şəbəkələrdən hamısını istifadə edir. Amma ən çox aktivliyimiz bu dəqiqə Federasiyanın rəsmi səhifəsindədir və Facebook səhifəsindədir. Yəni bütün məlumatları oradan əldə edə bilərik. Təşəkkür edirik Aqil müəllim. Mən çox sağ olun ki, səhərin uçağında vaxt ayırdınız və bizim qonağımız oldunuz. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Sözünüz varsa buyurun. Təşəkkürünüz varsa. Təşəkkür edirik ki, bu səhər bizimlə oldunuz. Və bir daha qeyd edək ki, bugünkü qonağımız, əziz tamaşaçılarımız, Azərbaycan Alpakut Federasiyası Prezidenti Aqil Acalov idi. Və hörmətli tamaşaçılar, bizim üçün də maraqlı olan idman növündən danışdıq, Alpaqut. Əgər sizə də maraqlıdırsa, Aqil müəllim məlumat verdi. Bütün sosial şəbəkələrdən əlaqə nömrələrini və əlaqə vasitələrini tapa bilərsiniz, müraciət edə bilərsiniz. Yaşın fərqi yoxdur sağlamlıq üçün, əsas odur sağlam olaq. İbrahim də bugündən sonra həmin idman növündə məşğul olacaq. İbrahimi bu səhər verilişində görməsəz, bilin ki, Aqil müəllimin yanında məşğul olacaq. Yenidən görüşərik, əziz tamaşaçılarımız. Sağ olun.